Kürdəmirin Şəhidlər Xiyabanına üstüdür. Gəldik burada Şəhidlər Xiyabanında şəhidlərimizi ziyaret edək. Allah canlı şəhidlərimizi rəhmət eləsin. Kürdəmirin Şəhidlər Xiyabanı. Allah şəhidlərimizi rəhmət eləsin. Şəhidlərimizlə bahəm, qazilərimizə Allah şəfa versin. Döyüşçülərimizə can sağlığı. Şəhidlərimizin evlərini ziyaret edəndən sonra gəldik Şəhidlər Xiyabanı. Ha? Deməli, birinci Qarabağ müharibəsinin şəhidlərinlə bahəm, ikinci Qarabağ müharibəsinin şəhidləri bir yerdə dəf. Yəni, ziyarətgahları bir yerdə qurulub. Səliqəli, sahmanlı şəkildə qəşəng şərait qurublar. Əlbəttə ki, borcumuzdur. Belə şərait qurmaq, belə şəhidlərin ziyarət etmək. Allah cəm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Yenə təkrar edirəm, Kürdəmir rayonunun Şəhidlər Xiyabanı. Birinci Qarabağ müharibəsi və ikinci Qarabağ müharibəsinin şəhidlərinin ziyarətgahı. Bayraqda şəkli var şəhidimizin, baxsan. Bayrağda. Dörd gün vətən müharibəsini canından qanından keçən igidlərimiz ruhuz şad olsun. Gəlib sizi ziyarət edirik. Hər bir Azərbaycan vətəndaşının borcudur ki, sizin kimi igidləri ziyarət etmək. Əlbəttə, sizlər olmasaydı biz azad, sərbəst həyat qazana bilməzdik. Allah cəm şəhidlərimizi rəhmət eləsin.